Salam, hər vaxtınız xeyirli olsun. Efirdə yeniliklərdir. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 23 dəfə pozub. Novruz bayramı ərəfəsində paytaxtda kənd təsərrüfatı məhsullarının növbəti satış yarmarkası təşkil ediləcək. Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr və İnformasiya Təminatı Şöbəsindən bildiriblər ki, kənddən şəhərə Dövlət Aqrar Ticarət Şirkətinin kiçik və orta fermer təsərrüfatı sahiblərinin yetişdirdiyi, eləcə də yerli istehsal ərza məhsullarının satışına dəstək məqsədi ilə həyata keçirdiyi bir layihədir. Bu layihə çərçivəsində yerli istehsal məhsulların vahid marka altında qablaşdırılması, eyni zamanda məhsulların satışına dəstək məqsədi ilə yeni satış kanallarının yaradılması həyata keçirilir. Layihənin tərkib hissəsi kimi düyü, noxud və müxtəlif bal növlərinin qablaşdırılması həyata keçirilib, ötən ilin son günlərindən isə paytaxtda kənddən şəhərə mağazası fəaliyyətə başlayıb. Layihə çərçivəsində ötən il Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı ilə əlaqədar kənddən şəhərə adlı yarmarka keçirilib. Layihənin davamı olaraq Novruz bayramı ərəfəsində kənd təsərrüfatı məhsullarının növbəti satış yarmarkası təşkil ediləcək. Martın 15-dən etibarən bir həftə ərzində baş tutacaq yarmarkada vətəndaşlar ekoloji təmiz, təbii və keyfiyyətli kənd təsərrüfatı məhsullarını əldə edə biləcəklər. Yarmarkanın keçirilməsində məqsəd həm paytaxt əhalisinin kənd təsərrüfatı və ərza məhsullarına artan tələbatının daha dolğun ödənilməsi, istehlakçıların seçim imkanlarının artırılması, eyni zamanda süni qiymət artımının qarşısının alınmasıdır. İstiliklə təchiz olunan yarmarkada iştirakçılar xüsusi piştaxtalar və tərəzilərlə təmin ediləcək, məhsulların qida təhlükəsizliyi standartlarına uyğunluğu yoxlanılacaq. Ötən dəfə olduğu kimi, bu dəfə də fermerlər yarmarkada tam ödənişsiz iştirak edə biləcəklər. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ilə əldə edilmiş razılığa əsasən, yarmarka ərazisində ötən dəfə olduğu kimi Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyası fəaliyyət göstərəcək. Məhsullar laboratoriya yoxlamasından keçirildikdən sonra satışa buraxılacaq. Məhsulların qiymətləri isə tələb-təklif əsasında müəyyən ediləcək və fermerlərin özü tərəfindən təyin olunacaq. Yarmarkada 110 fermerin iştirak etməsi nəzərdə tutulub. Yarmarkada iştirak etmək istəyən fermerlər martın 7-sinə dək Dövlət Aqrar Ticarət Şirkətinin rəsmi saytı vasitəsilə və ya 050-488-99 nömrəsinə zəng etməklə qeydiyyatdan keçə bilər. Bundan başqa, fermerlər öz rayonunda yerləşən Dövlət Aqrar İnkişaf Mərkəzinə də müraciət edə bilərlər. Martın 21-nə dək davam edəcək və bütün növ yerli kənd təsərrüfatı məhsullarının satışının təşkil ediləcəyi yarmarkada alıcılar meyvə tərəvəz, müxtəlif çərəzlər, qablaşdırılmış məhsullar, ət və süd məhsulları, bal və s. ala biləcəklər. Varanej Havalimanı 2019-cu ildə Azərbaycan, Gürcüstan, Qazaxıstan və Tacikistana müntəzəm birbaşa aviareyslər işə salmağa planlaşdırır. Bununla bağlı Riya Varanej məlumat yayıb. Havalimanı baş direktoru Aleksandr Beleviç birbaşa aviareyslərin Varanej ilə Bakı, Tbilisi, Aktau və Düşənbəni birləşdirəcəyini bildirib. 2020-ci ildə isə havalimanı Riga, İstanbul və Dubaya müntəzəm reisləri işə salmaq niyyətindədir. Skyscanner portalı 2019-cu ildə 2 həftəlik istirahət üçün dünyanın ən ucuz istiqamətlərini açıqlayıb. Siyahıda dünyanın ən ucuz və maraqlı 30 ölkəsi yer alıb. Reyting hazırlanan zaman 2 nəfər üçün həmin ərazilərə uçuş biletinin qiyməti, qalma və xərclərinin məbləği nəzərə alınıb. Yəni, insanlar göstərilən məbləğlə 2 həftə ərzində həmin ölkələrə uça, hotel və ya mənzillərdə qala, yerli kafelərdə qidalana bilər. Siyahıda birinci yeri Belarus tutub. Bu ölkəyə 14 günlük səfər üçün 2 nəfərə 1376 dollar lazımdır. Təqdim edilən reytingdə Azərbaycan 10-cu yeri tutub. Ölkəmizdə 2 nəfər üçün 2 həftəlik səfərə 1718 dollar lazım olur. Siyahıda son yeri isə Tanzaniya tutub. Bu ölkədə eyni səfər üçün insanlar 2704 dollar xərcləməlidir. Bugün Qubada rayon icra hakimiyyətinin və təhsil şöbəsinin təşkilatçılığı ilə rayon bağçalarının tərbiyəçilərinin əl işlərindən ibarət sərgi təşkil olunub.
Bugün Quba rayon bir saylı uşaq bağçasında Quba rayon icra hakimiyyətinin və rayon təhsil şöbəsinin təşkilatçılığı ilə bağça tərbiyəçilərinin əl işlərindən ibarət sərgi təşkil olunub. Sərgidə məktəbə qədər təhsil müəssisələrinin əməkdaşları ilə yanaşı Quba rayon icra hakimiyyəti aparatının, rayon təhsil şöbəsinin və uşaq yardımçılıq mərkəzinin nümayəndələri də iştirak edib. Sərgidə rayonun 14 bağçasının tərbiyəçiləri müxtəlif mövzularda hazırlanan əl işlərini nümayiş etdiriblər. Sərgidə təqdim olunan əl işlərinin çoxu milli mənəvi dəyərlər, təbiət mənzərələri, yaşam tərzini əks etdirib. Bugün Quba rayon icra hakimiyyətini və Quba rayon təhsil şöbəsinin birgə hazırladığı tədbirlər planına əsasən tərbiyəçilərin əl işlərindən ibarət sərgi keçirilib. Sərgidə tərbiyəçilərin bir-birlərindən gözəl əl işləri nümayiş etdirilib. Tədbirdə Quba rayon icra hakimiyyətinin nümayəndəsi Maria xanım Məmmədova və Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin direktoru Ramin Məmmədli və bağça müdürləri iştirak etmişdilər. Seçilən nümunəvi əl işləri Uşaq Gənclər İnkişaf Mərkəzi tərəfindən qiymətləndirilib. Azərbaycan və Meksikanın turizm sahəsində əməkdaşlıq perspektivləri müzakirə olunub. Bu barədə Dövlət Turizm Agentliyindən məlumat verilib. Dövlət Turizm Agentliyinin Meksikada keçirilən beynəlxalq tədbirlər haqqında məlumatlandırılması, Azərbaycan turizm şirkətlərinin həmin tədbirlərə cəlb edilməsi məsələsi fevralın 14-də Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev və Meksikanın Azərbaycandakı səfiri Juan Rodrigo Labardini Flores arasında görüş çərçivəsində razılaşdırılıb. Dövlət Turizm Agentliyindən bildirilib ki, görüşdə səfir Meksikanın turizm potensialı və burada geniş yayılmış tematik turizm üzrə mövcud təcrübə barəsində məlumat verib. Ölkələr arası nəqliyyat əlaqələrinin turistlər üçün asanlaşdırılması məqsədi ilə cari ilin avqust ayından etibarən Türk Hava Yolları vasitəsilə həyata keçiriləcək İstanbul, Meksika, Cancun, İstanbul uçuşlarından istifadə edilməsi təklif olunub. Bakıdakı Qız Qalası MDB məkanında 5 ən populyar yerdən biri sayılıb. Bu barədə Turstat Analitika Agentliyi tərtib etdiyi reytingində göstərilib. Rusiyanın Turstat Analitika Agentliyi Müqəddəs Valentin günü ilə əlaqədar MDB ölkələri şəhərlərinin yerli sakinlər və turistlər arasında ən romantik yerlərinin və görməli məkanlarının reytingini tərtib edib. Ən populyar romantik yerlərin ilk beşliyində Minskdəki Troitskoy qəsəbəsi, Almatıdakı Koktübə dağı, Astanadakı Baytərək abidəsi, Bakıdakı Qız Qalası və Daşkənd Teleqülləsi yer alıb. Reyting internetdə aparılan sorğunun yekunları əsasında tərtib edilib. Dünyada elə bir yer var ki, nə savaşlar, nə də iqtisadi böhran ora heç vaxt təsir etmir. Sadəcə 300 nəfərin yaşadığı Tristianda Cunha adası ən yaxın məskunlaşma yerinə 2800 km uzaqlıqda yerləşir. Bura gedilməsi üçün ən çətin yer olaraq qəbul olunur. 1506-cı ildə Admiral Tristão da Cunha tərəfindən kəşf edilən adaya ən yaxın qitə şəhəri 2778 km şərqdə yerləşən Cape Town-dur. Sadəcə 3 həftədə bir gəmi vasitəsilə gedilməsi mümkün olan bu adada 275 nəfər yaşayır. Adanın əsas gəlir mənbəyi balıqçılıqdır. Tristão da Cunha adasında hər birindən bir dənə olmaqla supermarket, xəstəxana, poçt məntəqəsi, məktəb, muzey və şirniyyat evi var. Eyni zamanda adada pul xərcləyəcək çox yer olmadığı üçün pula elə də ehtiyac duyulmur. Hal-hazırda İngiltərəyə bağlı olan adaya getmək üçün İngiltərə vizası almaq vacibdir. Əgər adaya turist kimi getmək istəsəz, çoxlu balıq tuta bilər və yüksək vulkanik dağlarda rahat istirahat edə bilərsiniz. Və sonda deyək ki, adada hostel olmadığına görə qalmaq üçün çadıra və ya tanış bir insana ehtiyacınız ola bilər. Bugünə çatdırmaq istədiyimiz yeniliklər bunlar idi. Sağ olun, sağlıqla qalın.